Bütün insanlar ölüm halında nədir? Can verən adamlarda insanların, həmin adamların ürəyinin sözünün tərcüməsi budur. Bax, mən li qeyruk, ilahi səndən başqa kimin var? Səndən başqa kimin var? Amma hünər budur ki, indi dost var, ata var, ana var, pul var, imkan var, iş var. Demirəm, çox az fərq eləmir. Ətrafda səs-küy var. Bu səs-küyün içində deyəsən, mən li qeyruk. Səndən başqa kimin var? Vacib deyil can verəndə deyəsən. Can vermənin sənə verdiyi hal keyfiyyətini azaltdı halın. Özün əldə eləmədin, şərait diktə elədi halı sənə. Özün əldə eləmədin. Əli əleyhissalam Kumeyl duasında deyir, mən li qeyruk. Əlinin ətrafında səhabəsi də var, Əlinin övladları var, Əlidir, qüdrəti var, xilafəti var, nə edirsən var. Amma deyir, mən li qeyruk. Səndən başqa kimin var ilahi? Bax, bu halı özü yaratsın gərək adam özündə. Adi dindarlıq eləməyək, dindarlığın hissini yaradaq. Dindarlığın hissini yaradaq. Namazda atalıq hissini qoy qırağa, övladlıq hissini qoy, müdürlük hissini, işçilik hissini, daxil ol bəndəlik hissinə, bu hala. Mən indi bəndəyəm və yavaş-yavaş namazdan başla, sonra hər yerdə o bəndəlik hissi səni müşahidə edəcək. Hissindən danışıram, ya bəndəlik halı, bəndə hansı halda olur? Bax o hal.